Легион, тревога, тревога, тревога. Rusiya Federasiyasında hərbi xidmətə çağırışla bağlı qanunvericiliyə dəyişiklik edilməsinə baxılır. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov bu iddia ilə çıxış edib. Onun iddiasına görə Rusiya hərbi dairələri ümumi səfərbərliyin optimal təşkili üçün iki əsas amili gözdən keçirir. Əvvəla, ildə təkcə 2 dəfə deyil, ehtiyac yaranan istənilən vaxtda hərbi xidmətə çağırılmanın mümkünlüyü. İkincisi, hərbi xidmətdən yayınmaya görə məsuliyyətin artırılması. Bəs bu islahatlarla qarşıya qoyulan hədəfə çatmaq mümkündürmü? Əgər ümumi səfərbərlik iddiası doğrudursa, Rusiya bununla nəyə nail olmaq istəyir? İlk əvvəl ondan başlayaq ki, son zamanlar Rusiyanın Ukrayna batallığına saplandığı bütün çılpaqlığı ilə üzə çıxdıqdan sonra vəziyyətdən necə çıxmalı sualının həqiqətən də şimal qonşumuzun silahlı qüvvələrindəki generalları xeyli düşündürməyə başlayıb və buna dair versiyalar xarici kəşfiyyat orqanları tərəfindən də tez-tez gündəmə gətirilir. Rusiyanın hərbi ekspertləri, sabiq zabitləri də hökumət qarşısında bu cür tələblər qaldırır. Odur ki, Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisinin irəli sürdüyü iddialar yeni deyil. Məlumata görə, Rus ordusunun əksər şahin generalları doğrudan da çıxış yolunu ümumi səfərbərlik elan edib, əli silah tutanların hamısını ön cəbhəyə göndərməkdə görürlər. Amma məsələ ondadır ki, ilk baxışdan yeganə çarə kimi görünən bu məsələnin də öz çətinlikləri var. Əvvəla, Ukrayna cəbhəsində Rus generalitetinin indiyədək öyrəşdiyi savaş getmir. Müasir silahlarla təchiz olunmuş Ukrayna əskərlərinə həm də ABŞ, Böyük Britaniya və sair kimi dövlətlər kəşfiyyat məlumatları verir. Nəticədə cəbhə xəttində yerləşən Rus mövqeləri peyk görüntüləri ilə təsbit olunub, Ukrayna tərəfindən konkret koordinatlar ötürülüb. Ukraynaya verilmiş yüksək dəqiqlikli mərmilərlə isə həmin hədəflər sıradan çıxarılır. Belə vəziyyətdə Rusiya cinahında əskərlərin çoxluğu nəticəni dəyişmir. Hərb tarixində məşhur olan bir aforizmi yada salır. Ot nə qədər sıx olsa, onu biçmək daha asanlaşır. İkincisi, Rusiyanın Ukrayna savaşında uğur əldə etməsi üçün ümumi səfərbərliyi aldığı ehtiyat qüvvələrinin müasir texnikalarla işləmək qabiliyyəti özlərini digər zərbələrdən qorumaq vərdişləri olmalıdır. Bu isə uzun müddətli təlim məşq toplantılarına, NATO standartlarına yaxın müasir silah istehsalına, səfərbərliyə cəlb olunan əskərlərin yemək, yatmaq və sair kimi həyatı önəm daşıyan imkanlarla təchizatını gərəkli hala gətirir. Birdən-birə ümumi səfərbərliyə alınacaq hərbiçilərin isə nə o vərdişləri və qabiliyyətləri, nə də iqtisadi sanksiyalara məruz qalan Rusiyanın bu tələblərə cavab verəcək potensial imkanları var. Digər önəmli problem Rus əskərlərinin mənəvi-psixoloji hazırlığıdır. Məlumdur ki, bu müharibədə Rusiya işğalçı tərəf kimi iştirak edir. Müharibələrdə haqsız tərəfdə yer alan döyüşçülərin isə savaş əzmi istənilən səviyyədə olmur. Üstəlik müharibə uzandıqca Rusiya bütün dünyanın daha kəskin nifrəti, baskıları ilə qarşılaşır. Qərb ölkələrinin Rusiyaya tətbiq etdiyi sanksiyalar isə vətəndaşların iqtisadi durumunu ağırlaşdırır. Xüsusilə Rusiyanın gənc nəsil qərb ölkələri ilə münasibətlərin kollanmasına itirilmiş fürsət kimi baxır. Bir çoxları ölkəni tərk edib daha azad yaşamaq imkanları olan Avropaya sığınmağa çalışır. Müharibənin getdikcə şiddətlənməsi təbii ki, sanksiyaların dərəcəsini də artıracaq. Bu da Rusiya insanlarını daha dərin xəyal qırıqlığına uğradacaq. Belə bir vəziyyətdə Rusiya ordusunun sıralarında ölümə göndərilən çağrışçılar daha çox ruh düşkünlüyünə qərq olacaqlar. Ukrayna cəbhəsində isə tam əks vəziyyət müşahidə edilir. Öz dövlətlərinin müstəqilliyi, daha yaxşı yaşayış imkanları vəd edən Avropaya inteqrasiyası, başlarına yağan bombalardan qurtulmaq, ailələrinin namus və izini qorumaq üçün vuruşan Ukrayna xalqının daha əzimli döyüşməkdən başqa çarəsi yoxdur. Digər tərəfdən, Ukraynadan alınan məlumatların analizi göstərir ki, hazırki müharibə şəraitində ön cəbhədə vuruşmaq, binaların zirzəmilərində gizlənməklə müqayisədə daha etibarlı həyatda qalmaq fürsətinə çevrilib. İstər Kiyevin, İstərsə də Moskvanın rəsmi açıqlamalarından anlaşılır ki, indiyədək aktiv döyüşlərdə öldürülən Ukrayna hərbiçilərinin sayı yüzlərlə və ya minlərlə ölçülürsə, təkcə Mariupolda öldürülən mülki vətəndaşların sayı 25-30 bini keçir. Buça, İrpin və sair yaşayış məntəqələrində, şəhərlərdə öldürülənlər də az deyil.
Bu da insanları həyatda qalmaq üçün istər-istəməz silaha sarılmağa vadar edir. Sözsüz ki, Ukrayna xalqının daha aktiv savaşa sürüklənməsində Rusiya hərbiçilərinin səhv taktiki və strateji planlaşdırmaları mühüm rol oynayır. Cəbhə xəttində ağır yenilgilərlə qarşılaşan Rus hərbiçiləri bunun qisasına sivil hədəfləri vurmaqda, əllərlə keçən mülki vətəndaşlara zülm etməkdə görür və bununla da Zelenski hakimiyyətini sonunda ağ bayraq qaldırmaq məcburiyyətində qoymaq istəyirlər. Halbuki Rusiya ilə Ukraynada vuruşan təkcə Zelenski hakimiyyəti yox, həm də NATO qüvvələridir. Xüsusilə ABŞ və Böyük Britaniya üçün Ukraynada öldürülən mülki vətəndaşların dəyəri Rusiyaya qarşı ümumxalq və dünyəvi nifrəti daha da artırmaq gücü ilə ölçülür. Nə yazık ki, Rusiyanın yanlış hərbi taktikaları bu sahədə də Vaşinqtonun və Londonun əlini gücləndirir. Əslində Kreml də sonunda bu siyasətin yanlışlığına, nəticədə Kiyev, Xarkov kimi şəhərlərin həndəvərindən içəri girə bilməyəcəklərini, əks halda daha böyük qırğınlara gedəcəkləri halda Rus ordusunun daha ağır itkilər verəcəyini anladı. Ukrayna savaşına girərkən müəyyənləşdirdiyi hədəfləri xeyli daraldaraq, bütün qüvvələrini ölkənin cənub və qərb bölgələrinə yönəltdi. Buna baxmayaraq, bu cəbhədə də indiyədək önəmli uğurlar qazana bilmədi. İndi isə görünən budur ki, öz səhvini bir başqa səhvlə örtbasır etməyə çalışır. Növbəti səhv isə ümumi səfərbərliyə gedərək, yenidən faktiki olaraq ilk yanlışa qayıtmaq, daha böyük güclə Ukraynanın dənizə çıxış nöqtələrini tutmaqdır. Nəzərə alsaq ki, NATO qüvvələri Ukraynaya daha uzaq mənzilli silahları hələ verməyib və Rusiyanın güclənməsinin dərəcəsinə görə bu silahlar Kiyevə göndəriləcək. Moskvanın bu taktikasının da işə yarayacağı inandırıcı görünmür. Moskvanın indiki anda ata biləcəyi ən düzgün addım NATO qüvvələri Ukraynanın daha ağır silahların sınandığı poligona çevirmədən öz qınına çəkilməkdir. Düzdür, indiki halda Putinin bu hərbi taktikanın səhvliyini etiraf etməsi məqlubiyyət razılaşması kimi qəbul oluna bilər və yəqin ki, Kremli ən çox narahat edən də budur. Ancaq daha artıq qan tökməklə də vəziyyəti dəyişmək mümkün deyilsə və sonunda bu addım atılacaqsa, son sözü ilk başdan demək ilk növbədə Kremlin faydasına olar. Ən azı ona görə ki, Rusiya Ukraynada təkcə bugünkü savaşı itirmir. Həm də ən yaxın potensial müttəfiqini, canı canından, qanı qanından, dili dinindən, dini dinindən olan qardaşını deməli həm də gələcəyini itirir.